Ama mən sual verirəm. İnşallah burada olan xanımlarımız eşidirlər. Kişilərimiz elə eşitsinlər. Və əgər baxacaqlarsa, qulaq asınlar bu suallara, sual verirəm. Biz nə haqla bayram edirik? Biz qadınlarımıza bayram edirik. Nə haqla bayram edirik ki, bu günləri qadınlarımızın başında olan hicaba əl uzanır? Bizim qadınların bayram eləməyə haqqı var. Biz nə bayram eləməyə haqlıyıq, nəyə haqq görürük özümüzdə biz bayram eləyək, 20% torpaqlarımız işğal altındadır. Amma hələ bax qadınlarımıza bayram eləmək istəyirik və yaxud dişilərimizə bayram eləmək istəyirik. Hansı haqqla bayram eləyik? Hansı haqqla bu 8 martdan danışaq? 8 martı bayram eləsin o qadınlar ki, onların hicablarına, o həmən 8 martı yoxa hər günü bayram eləsinlər. Onların hicablarına toxunan yoxdur. O xalq bayram eləsin həmən günü. O xalq bayram eləsin bu günləri ki, onların Xocalı faciəsində törənən bu vəhşilik sadəcə bir dəqiqəlik sükutla yad olunur. Biz nə bayram eləyək? Neçə illərdir biz Xocalını bir dəqiqəlik sükutla yad edirik? Baxın telekanallarımıza, Azərbaycan telekanallarına. Mən Xocalı faciəsi həftəsində dedim, elə Xocalı barəsində bir veriliş gedirdi, bir kafelərin birində oturmuşdu. Bir proqram gedirdi, o veriliş qurtaran kimi başladı musiqi. Bu nə deməkdir? Yəni biz Xocalını sizin yaddaşınızdan siləcəyik. Yeganə vasitə insanların yaddaşından keçmişin silən musiqidir. Biz Xocalını belə yad edirik də. Nə haqla bayram eləyə bilərik? Axı bizim hələ də bəzən Xocalıda əsir düşən qadınlarımız hələ də yaşayırlar, əsirdirlər. Biz hansı qadınlarımıza bayram eləyək? Hansı xanımlarımıza bayram eləyə bilərik? Ona görə bu 8 mart bayramın çalışaq müsəlmanların zehnindən çıxaq, silək. Ən azından öz gücümü çatdığı insanların zehnindən silək və bunun əvəzinə əgər xanımlarımız bizdən əvəz istəyirlərsə, onun əvəzinə sizi gözəllikləri aparan, haqları sizə çatdıran, Həzrəti Zəhra salamullahi əleyhanın doğum günün bayram edirik ki, xanımlarımız öz həyatların, qızlarımız öz həyatların xanım Fatimə-i Zəhra salamullahi əleyhaya oxşadıb, Allahın günahından uzaq olub, həqiqətən həmən günlərin bayram edən insanlardan olsunlar inşallah.